Şivan is a hidden gem. Üç gündür buradayıq və bizə yaxşı xidmət göstərən bələdçi və şirkət var deyən Pakistan əsilli Amerikalı qonaq Asif Novaz Naxçıvana çatar-çatmaz ailəsi ilə birlikdə gözəl tarixi məkanlarla yanaşı Əsabi Kəfə də səfər edib. Əsabi Kəf Kev. That is one of the attractions. Əsabi Kəf çox möcüzəli bir yerdir. Xüsusilə müsəlmanlar üçün buraları görmək mütləq vacibdir. Əsabi Kəf ziyarətgah olması ilə yanaşı həm də insan sağlamlığı üçün çox gözəl bir yerdir. Dostlarımıza göstərmək və ətrafımızdakı insanların bura gəlməsini təmin etmək üçün çoxlu şəkillər və videolar çəkdik. Asif Novaz onu da qeyd etdi ki, Naxçıvana gəldikdə dünyanın ikinci Machu Picchu-su sayılan Əlincə qalaya və Qarabağlar türbəsinə getdik və oradakı gözəlliklə də tanış olduq. You know, kept on going up and then when I came Əlincə qala çoxlu pilləkənləri olan tarixi bir məkandır. Adı çəkilən məkan bizdə xoş təəssüratlar yaratdı. Bundan əlavə biz Nuhun məzarüstü türbəsini də ziyarət etdik. Hər yer çox gözəldir. Əgər siz işdən yorulmusunuzsa, böyük şəhərlərdəki səs-küydən uzaqlaşmaq istəyirsinizsə, Naxçıvan sizin gələcəyiniz ideal məkandır. Bura ailənizlə birlikdə gəlmək sizə daha xoş gələr. Çünki onlar da burada özlərini yenilənmiş kimi hiss edəcəklər. Aziz Novaz Naxçıvan əhalisinin şən və güləriz olmasından da danışdı. Bir çox yerlərdə olmuşam, lakin Naxçıvan qədər təmiz və təhlükəsiz bir şəhər görməmişəm. Əgər siz Naxçıvanı digər yerlərlə müqayisə etməyə çalışsanız, deyə bilərəm ki, birincisi, Naxçıvanda qiymətlər münasibdir və ikincisi, insanlar çox mehriban və səmimidir. Mən gecə şəhərin küçələri ilə gəzdim. Hərəkətdə olan insanlar çox güləriz və şən idilər. Fikrimcə, bu da sizin Naxçıvanda təhlükəsiz şəraitdə yaşamanızla bağlıdır. Qonaq milli mətbəx nümunələrimizə də heyran qalıb. Sizin milli yeməklər çox dadlıdır. Kəbab, dolma çeşidlərinizin, xüsusilə quzu kəbabının necə deyərlər dadı damağımızda qalacaq. Adlarını unutduğum daha bir neçə təamlardan da yedik ki, hamısının dadı mükəmməl idi. Məlumat üçün bildirək ki, Natiq Turizm şirkətinə məxsus internet saytları da fəaliyyət göstərir ki, gün ərzində sayta xarici ölkələrdən 50-yə yaxın müraciət olur. Siz də www.naxçıvantravel.com adresinə daxil olaraq turistlərin Naxçıvana olan maraqlarını ifadə edəcək şərh və şəkillərlə tanış ola bilərsiniz. Qeyd edək ki, turistləri Naxçıvana çəkən isə təmiz hava, saf su, səmimi güləriz insanlar, xaricilərin öz dili ilə desək, toz belə görünməyən təmiz yollar, dadlı mətbəx nümunələri, tarixi və dini abidələr. Xanım Rüstəmzadə, Ramin Heydərov, xəbərlər.